Salam hörmətli kanal izləyicilərimiz. Xırdalan şəhərinin mərkəzi hissəsində yeni bir iki otaqlı həyət evimiz çıxıb satışa. Qarşısında belə bir balaca oturmağa həyəti var. Həyətin üstü navesli. Ev yerdən kürsülü tikilib. Burada kombi xətləri çəkilib, kombinin yeridir. Həyətinə tamət düzülüb. Baxın, belə bir qabağa açıqlıqdır. Buradan çardağına xod var, giriş var. Ev iki otaq, bir mətbəx, bir sanitar qovşaqdan ibarətdir. Xırdalanın mərkəzində yerləşir. Burada qonaq otağıdır. Pəncərəsi yola baxır. Qoşadaşdan tikilib. Baxın. Hazır təmirli evdir. Su, qaz, işıq, kanalizasiya xətti var. Burada bir yataq otağıdır. Qapılarıdır. Ağ qapıları qoyulub. Burada mətbəxdir. Qiymətdə çox gözəl qiyməti var. Bu evin qiyməti cəmi 29 min manatdır. Burada sanitar qovşağıdır. Yəni işıq olmaq üçün kafellidir, metlaqlıdır. Sistem çəkilib hamısı. İki otaq, mətbəx, sanitar qovşaq, tam təmirli ev. Bütün kommunal xətlərlə təchiz olunub. Qiyməti də 29 min manat. Nəqdə pula satılır, kredit nisiyə verilmir. Videonun altında bizim əlaqə nömrələrimiz olacaq. İstəyən əlaqə saxlaya bilər. Sənədi bələdiyyə sənədidir. Xırdalan şəhərinin mərkəzində yerləşir. Hörmətli izləyicilərimiz, yeni videolarımızı izləmək üçün kanalımıza abunə olmağı unutmayın. Bugünlə bu qədər. Sağ olun.